Namərdlər yanında şad görünsən də mərdlərin yanında yanıb ağladım. Məni qınamasın dostlar, tanışlar. Ata olsam belə, ata istərəm. Mən çox istərdim məni başa düşən adam olsun, mən anladım. Və o da bəlkə dəsmal götürüb ağlasın. Kişiliyi nədə görürük, mərdliyi nədə görürük, qəhrəmanlığı nədə görürük. Bax, bu anlayışların özünün inflasiyasına yol vermək olmaz. Guinness'in kitabına düşər o qızlar ki, yəni ki, evdə bir xalça toxuyublar, gedəndə də halal xoşu aparsın. Bu abr həyanın özünün də pula ehtiyacı var. Müasirlik budur, mən belə müasirlik istəmirəm. Bircə kəlməm, bircə sözüm ürəklərdə qalaydı kaş, mən dünyada olmayandı.